diyorlar ki, ben oğlum April döyüşlerinden sonra istifa yazısı yazmıştı. Ve istifa yazısını getirip gelmişti Müdafiye Nazirliğine. Hangi ne sebebe yazmıştı? Yazmıştı bilmiyorum. Özler araştırsınlar göre niye yazmıştı. Erzanı atsınlar, okusunlar göre neye yazmıştı. April döyüşlerinden sonra istifaya erze yazmıştı. Ve erzanı neyle bilir? Erzanı tırıplarsa da kitaptan, qeydiyyatdan geçmişti. Onu çağırsınlar, araştırsınlar ki benim oğlum niye istifaya erze yazmıştı. Ve ayın 15'i, iyul ayının 15'i benim oğlumun emrine kol çekilmişti, Müdafiye Nazirliğine işe geleceğiydi. Beni de ümitli eləmişdi ki, ayın 11'i mənimle danışıb, ana ayın 15'i gəlirəm, sevinə-sevinə mənimle danışıb. 14'ü benim oğlumun tabutu niye getirdiler? Niye benim oğlumu allattılar, 15'i gelirsen deyib. Müdafiye Nazirliğinde oturanlara yaraşmırdı Polat. Kerim Vəliyevin yerini dar edirdi Polat. Kerim Vəliyevin yerini dar edirdi. Kerim Vəliyev, Polat gələsi yerə Kerim Vəliyev Polat öldürdürüb özü gəldi. Bəli, mən bu sözü qorxmadan, çəkinmədən deyirəm. Qoy bunu mənim prezidentim eşitsin. Prezidentim eşitsin. Eşitsin, bilsin. Bilməsin ki, o iki ilə yaxındır. Polat Həşimovun anası Azərbaycanın bir generalı ölmüşdü. Azərbaycanın bir generalı ölmüşdü. Bir gün matəm elan olunmadı. Ve bir gün uxarı rehber işçilerinden bir cey Polat Həşimovun anasıyla görüşmedi. Niye? Niye? Araştırsınlar, üzə çıxarsınlar. Uşağının istifa ərzəsi yazmışdı ha. Hemen o hansı yere gelecekti ha. Onun yerine indi kimse keçirdi. Hemen ərzəni araştırsınlar, üzə çıxarsınlar. Onu tələb eləyirəm. Axırıncı damla gözümü bu torpağa yumuncan da onu tələb eləyəcəm. Demesinler ki, eləyəcəm. Mən oğlumu tələb eləyirəm. Mən oğlumu dollarla böyütməmişəm. Mən oğlumu alüminium zavodda 3 simen işləyib böyütmüşəm. 3 simen işləyib böyütmüşəm. Qollarımdan dəmirin yanığı hələ getməyib. Oğlumu niyə öldürdülər desinler. Niyə vurdular desinler. Niyə vurdurdular desinler. Bilmirəm. Nəysə desinler. Açıqlasınlar. Açıqlanmayını istəyirəm. Müdafiə Naziridir Zakir Həsənov. Müdafiə Naziridir Zakir Həsən. Açıqlasın. Müdafiə Naziri 2 ildir mənim oğlum şəhid olan üzrə gəldi bir dəfə gördü mü məni? Bildi mi ki mən nə istəyirəm, nə demək istəyirəm? Gördü mü? Görmədi ki açıqlasın. Açıqlasın Müdafiə Naziri. Açıqlasın. Niyə Müdafiə Nazirinin 3 dənə oğlu var? Niyə gəlir vuruşmadı Qarabağ müharibəsində? Torpaq təkcə bu şəhid kasıb şəhidlərin anası. Əsas günahkarı kimdə görürsünüz? Müdafiə Nazirində. Nazirdə. Əsas nazirdə mənim evimin gəlib qapısını döyən olsa, mən evin yiyəsi mənim, mən açmasam kim açə bilər? Mən açmasam heç kəs o qapını açmaz, heç kəs icazə vermişsə heç kəs içəri keçə bilməz. Bəli, mən nazir, müdafiə nazirində görürəm. Müdafiə naziri bir il, iki ilə yaxınlaşır. İl yarımdır, mənim oğlum şəhid olan. Bircə dəfə gəldi qapını döydü mü? Niyə gəlmədi? Günah, əgər günahı yox idisə gəliydi, deməli günahı var. Bütün günahlar ondadır. Günahı var, gəlmədi. Mən bu sözü mən deyirəm, Polat Həşimovun anası deyir. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.